Salam, Real TV'de Azərbaycanın xalq artisti, rejissör Mərahim Fərzəlibəyovun profilidir. Mərahim bəyəm, hər vaxtınız xeyir olsun. Salam, mələk. Profil layihəsində ilk dəfədir ki, görüşürük və mən inanıram ki, çox maraqlı bir söhbətimiz olacaq. Mərahim müəllim, mən sizin tərcümə halınızı oxuyanda maraqlı bir məqam diqqətimi çəkdi ki, siz Azərbaycanda təhsil almamışsınız. Siz Sankt-Peterburqda təhsil almışsınız. Teatr təhsili. Niyə görə Azərbaycanda daxil ola bilmədiniz? Nə idi problem? Çox maraqlı sualdır ilk. Əlbəttə üstündən altı. Axtardım amma orada mən. Azərbaycan sözünü tapa bilmədim. Bəli, 50 il keçib üstündən. Amma bilirsiniz, mən burada xalq teatrına gedirdim. O vaxtı bilirsiniz, Bakıda çoxlu xalq teatrları vardı və həvəskarlar gedirdilər deməli xalq teatrlarına. Mən də xalq teatrına gedirdim 26-lar adına. Orada deməli tamaşalar da hazırlayırdım, oynayırdım da. Və belə oldu ki, Lütfi Məmmədbəyov, bizim deməli rəhbərimiz, dedi ki, sən mütləq ora sənədlərini ver, sən daxil olacaqsan. Belə oldu, mən ora sənədlərimi də verdim. Ağali Dadaşov vardı, o da köhnə rejissorlardan idi. Dedi ki, oğlum, sən mən götürə bilmərəm. İmtina veriblər sizə burada. Dedi ki, götürə bilmərəm. Sonra mən, o mənə sual verir, mən cavab verir. Dedi, götürə bilmərəm. Sonra gördü, belə çox pis oldum. Dedi ki, burada spisik var deyir, adlar var, iki nəfərdir, mən onları götürməliyəm. Sən ged Moskvaya, sən burada daxil ola bilməzsən. O da köyünə kişilərdir. Sovet vaxtı, belə məsələlər. Bəli, o. Məsələ, təsəvvürü çox belə. O Məhərrəm müəllimdə çox hörməti vardı, mənim uşaqlı dostum, televiziya rejissoru idi. O mənə belə bir sözü dedi, mən gördüm ki, bravjaya mümkün olan şey deyil. Yəni, o vaxtı belə idi, rejissorluğa indiki kimi dördü. İki nəfər, üç nəfər qabıl edirdilər. Orada da yuxarı zümrədən olan rejissor sənəti elə idi ki, çox belə prestijini deyilə, öz adamlarını götürürdülər. Ona görə nə yaxşı oldu ki, ağalı müəllim mənə o sözü dedi və mən gördüm ki, mən rejissor olmaq istəyirəm və ümidim Moskva idi, bir də Leningrad. Nəsə Leningradı seçdim, gəldim. Bir haşiyə çıxmaq istəyirəm. Siz çox maraqlı bir məqama toxundunuz. Deyirsiniz ki, siyahı var idi. Bəlkə bugün teatrımızda olan boşluqları o vaxtki, o hazır siyahılarda axtarmaq lazımdır. Bilirsiniz, hər halda bunun bir özəli var idi də. Özəli o vaxtı teatrin üstü idi. Orada hətta mənim sorular bildiyimə görə aktorları da elə götürürdülər. Ona görə o vaxtı əgər aktor çıxırdısa, hamısı milli o vaxtki Məşəd Əzbəyov adına dram teatrında işləyir. Çünki əgər o vaxt artist istedad qabul edirdilərsə, onlar mütləq gedirdi ona. Amma o qədər istedadsız var idi ki, onlar başqa sənətlərə gedirdi, aktor olmurdu. Çünki onları tapşırırdılar o vaxtı, belə aktorlar o. Bəlkə də əlbəttə onun bir 10 ilə, 15 ilə, 20 ilə təsiri oldu da. Təsiri oldu ki, o vaxtı yəni, mənə əgər bunu Ali Dadaşov dedi ki, rejissorlar siyahı iləndir, deməli, aktorlar da elə siyahı ilə daxil olur. Məli, Leningrada gedəndə rus dilini bilmirdim. Mən Azərbaycan dilində... Çox maraqlıdır ki, bəli, rus dilini bilmədən, amma gedib orada oxumusuz və kifayət qədər də güclü bir vaziyyə sahibləmişsiniz. Rus dilini bilmirdim. Sadəcə olaraq mən bildim ki, burada daxil ola bilməyəcəyəm. Bir atıstatı götürdüm, getdim. Və mən sənətləri ora daxil eləyəndə qızlar dedi ki, nujni dokumenti də, nəsə sənətlər bir atıstatla olmaz axı. O biri qız nəsə dedi ona, mən nəsə eşitdim orada belə rus fason ki, əşi götür də, bu onsa daxil olmayacaq. Kimdir bir soru? Və belə mənə bir atıstatla, bunlar mənə yazdılar, o pişir. İspisikda da var idi, 600-700 deməli şeylər var idi. Namizəd var idi. Namizəd var idi. Və mən belə yazıldım və belə oldu ki, imtihama daxil oldu. İmtiham gedirdi, 10-10 daxil olurdu. Yəni, bu nə cür oldu? Dili bilməyən adam. Bilirsiniz nə? Bir təsadüfdür mi, zərurətdir mi, bilmirəm. Elə bir Allahın bir hökmü idi. Tavstanoqov özü götürürdü imtihamı. Və Mark Lvovich Rekiz, bir də Kaçman. Orada imtihan tək sənin savadığı yoxlamırdı. Onlar belə idi ki, atırdı varağı sənə qarşıva,
Deyirdi, bana bu varağı götürürsən və burada istədiyin əsər, hansı əsəri qoyacaqsənsə, onun özün, rəssamı da ol, hansı musiqilərdən istifadə edəcəksən, onun bəstəkarı ol və necə quracaqsan və sənə veririk 5 dəqiqə vaxt. Və belə oldu ki, mən hələ orada çəkdim və mən Hamlet əsərini çəkdim. Digərə, və orada elə bir şey elədim ki, hakimiyyət uğrunda mübarizə gedir, tac verdim və əllər qalxır taca doğru. Əsər də qutaranda Hamlet ölür, əllər gedir aşağı. Və burada çox möcüzəli bir şey əmələ gəldi. Mən sonra bunu bilmişəm. Demə-deməz, Tavstanoğov Richard 4. Richard'ı hazırlayanda onun əsərində tac olub orada. Mən də görür ki, mən rus dilində danışa bilmirəm. Adı yeli-yeli izahıram. Bəs bu fikir haradan mənə gəlib? Və elə oldu, o fikir ətrafında məni Hamlet'dən sual verdi və bir-iki detalları atdı ortaya. O detalları deməli danışdım. Nəsə oldu, mənə elə gəlir ki, bu dili bilməyə-bilməyə məni götürdü. Amma sonra biz deməli dərsə başlayanda dedi ki mənə, onda Rəqim deyirdi, bərabər çəkdi, deyirdi Rəqim. İlyad olucun üçün Azərbaycanski yazıq, ilyadı Ruski. Yətbə daha şəs mescif. Belə oldu ki, hələ də oldu, dərslər maraqlı keçdi. Deməli, 6 aydan sonra mən deməli imtihan verdim. Onda da biz ancaq belə edib, birinci Stanislavski'nin bütün yaradıcılığından imtihan verdik. Deməli, o çox vırğın idi Stanislavski, onun da öz tələbələrini öldü. Ondan dedim, nəsə orada da qani oldu mənlər. Dedi ki, Ruski yazıq ploxo znaş. Üşo polqoda dayı, nüyesi net, ya tibi budu perevadit, vaş teatralini institut. Bana böyle bu sözü dedi. Dedim, niyə, kak edin? Dedi, vod pasmatri. Elə oldu ki, ben bu axırıncı 6 ay olduğunu bildiyimə görə gəldim rektorun yanına. Rektor çox gözəl bir insanıydı. Ermitajdan gəlmişdi. Ermitajın o vaxtı direktor maviniydi, Valınkin. Mən danışan o zaman, dedi, sən qorxma, mən sənə rus dili müəllimi verəcəm. Sən ingilis dili keçməyəcəksən. Onun yerinə mən sənə rus dilini verəcəm. Orada rus dilini, bizim ümumi dili idi, orada rus dili keçmirdik. Və məni xarici tələbələrin siyasına salıb rus dili müəllimi verdi. Və 6 ay Lyudmila Fyodorovun adlı bir rus müəllimi hər vəsül, Vayn Emir romanı əsasında bu dili mənə öyrətdi. Sən təsəvvür elə 6 aydan sonra mən rus dilində elə danışırdım ki, Georgi Aleksandrovic özü məhtəl qaldı. Bax, bu Azdramaya qədər, Akademik Milli Dram Teatrına qədər gələn yolunuz Sumqayıtdan keçirdi. Sumqayıtda mən gələndə nəsə o şəhər, mən bildim ki, Polad Ərdənlər şəhəridir və həmin illərdə, mən oxuduğum illərdə Moskvada çox belə deməli, dissident bir əsər yazılmışdı. Bəli. Stalevari, Gennadi Bokuri və onu Yefremov qoymuşdu 75-ci il. Də Stalevar əsəri və təsəvvür edin ki, artıq çox böyük mesaj verirdi əsərini dağılmaqla. Və o əsəri Yefremov qurdu. Mən də nəsə gələndə Bakıya, Sumqayıt Polad Ərdənlər şəhəri və o əsəri deməli, dedim, və tərcümə elədilər, o vaxt yadımdan çıxıb, yaşlı bir kişi idi, onu tərcümə elədi və mən o əsəri qoydum orada və o əsər həm özünün məzmununa görə, həm də ki, o Stalevar sexini biz orada necə yaratdıq və o əsər çox xoşlarına gəldi bizim teatr ictimaiyyətinin və o vaxt bilirsən Kamran nə tərdi, bütün bizim dövlət teatrlarımıza Moskvadan ildə 4 dəfə, 5 dəfə qonaqlar gəldi. Məşhur teatr şünaslar gəlirdi, məşhur rejissorlar gəlirdi və belə oldu ki, mənim Stalevar tamaşama da o vaxtı çox məşhur bir teatr şünası idi, Nina Velikova. Demək olar, çox da onun zəhmli bir qadın idi. Və o gəldi Stalevara baxdı, çox xoşuna gəldi və Moskvada onu necə təbliğ elədisə, o, Pravda qəzətində reçenziya yazdı bu tamaşada. Akademik Milli Dram Teatrında siz uzun müddət İlyas Əfəndiyevlə onun əsərlərinin quruluşçu rejissoru kimi çalışdınız. Adətən biz görmüşük ki, müəlliflər daha çox müdaxilə edir tamaşaya, filmə, öz fikirlərini, heç bir
ixtisarın, hər hansı ixtisarın aparılmamasını tələb edirlər. Nə dərəcədə İlyas Əfəndiyev bu mənada demokrat idi? Bilirsiniz, İlyas müəllim... 10 tamaşa qurmuşuz. Bəli, 10 tamaşa, mən deməli, İlyas müəllimi, bir müəllifin 10 əsərini səhnədə qoymaq çox nadir hallardır. Bir müəllifin 2 əsərini qoymaq olardı. Bizim Shakespeare'in gözünün bir rejissor 3 əsərini qoysa, böyük xoşbəyliydi. Siz nə qədər demokrat oldunuz bu əsərləri qoyanda? Yaxud o nə qədər demokrat oldu ki, sizin dəstəklərinizə gözlüyündə? Bu demokratiya belə gəldi ki, mən İlyas müəllim çox mürəkkəb bir insan idi. Həddindən ziyadə çox mürəkkəb. Yazılarında kövrək, lirik olmağına baxmayaraq, həyatda çox çod idi və çox mürəkkəb bir adam idi. Və belə olurdu ki, mən onu ilə işləyirdim. Nəsə, mənim iş prosesim onun xoşuna gəlirdi. Və bir də ki, İlyas müəllim, deməli, mən hansı səhnəni dəyişmək istəyirdimsə, o çox məhsuldar yazıcı idi. Və o dəqiqə, əgər bir balaca ona nəsə sən, dediyində bir məntiq varsa, o həmin gecə o səhnəni işləyirdi. Yəni, elə bilginən ki, biz bu 20 ildə çox böyük bir tandem elədik. Tandem elədik. 20 il işlədik. Bəli, 20 il bir yerdə işlədik və bütün əsərlərə bir iki əsərinə onun mən quruluş vermədim. Nəsə aramızda yaradcılıq mübahisəsi oldu. O əsəri Məstəmir Rejissorların adını çəkim. Məni o verdi bunu o vaxtki rejissorlarının birinə Şeyx Xiyabanı əsəri idi və o qurdu, artıq tamaşa da gedməli idi. Və belə oldu, tamaşanın deməli, baxış günü İlyas müəllim o əsəri dedi dəyişdirmişdilər ki, əsəri, yoxsa necə? Yox, nəsə İlyas müəllim bilirsiniz, xoşuna gəlmədi. Ya nəsə, dedi ki, mərahim qoymalıdır bu əsəri. O üçün mən yenə gəldim, belə oldu ki, biz yenə mən bu əsərə başladım, yenidən quruluş verdim, ya yenidən o getdi. Yenə bizim aramızda, mən sonra qəribə taleyi qurduğum işləri, yenə bir əsər yazdı sevgilinə, Cəhənnəmdə Vüsalı. Yenə orada nəsə biz bir araya gələnmədi, onu da başqa bir rejissora verdi. O əsər də başqa rejissor tərəfindən hazırlandı. Deməli, premyera tamaşasına bir neçə gün qalmış. Yenə İlyas müəllim belə bir deməli yenə münasibət göstərdi və o səri yenə mən hazırladım. Ondan sonra mən bildim ki, mən ancaq İlyas müəllimlə işləməliyəm. Çünki mən onunla işləməyəndə o rejissorlarla və sonra alıb vermək əlbəttə mənlə o rejissorlar arasında biraz münasibət körlənirdi zat. Ona görə bu özü də mənə çox belə bir stimul verdi ki, mən ancaq üçün bildim ki, İlyas müəllim. Və o illərdə doğrudan da bu sizin geri gəlmişkən yaradıcılığınızı məhdudlaşdırmadı ki, bir müəlliflə işləmək. Bilirsiniz, bunu çox adam elə deyir, düzgün də sual versə, amma İlyas müəllim o qədər mürəkkəb, gözəl əsərlər yazırdı ki, və mən inanın ki, tutaq ki, o bu əsəri yazırdı, amma o əsəri yazanacaq mən Nəbi Xəzirin əsərini qurdum, o əsər yazanacaq Nərman Həsənzadənin Atabeylər qurdum. Yəni, tək İlyas Əfəndi dedi, elə bilin ki, mən bir əsər qurmuşam, anarın təhminə və zəhər. O vaxt ki, mən qoyurdum başqa müəllifləri, İlyas müəllim yazırdı. Məsələn, Banlar müəllimin 2 əsərini tamaşa qalmışam, Nəbi Xəzirin 4 əsərini, Nərman Həsənzadənin 3 əsərini, bilirsiniz, sonra Shakespeare-in əsərini qoymuşam, Lorcan əsərini qurmuşam. Yəni, belə olub, amma İlyas müəllim elə bilin ki, mənim dəsti xəttim olub. Aha, Məram əm, film də çəkdiniz, Mənim Ağ Şəhərim, bir film çəkdiniz. Sonra məşğul olmadınız kino ilə. Necə bilirsiniz? Yəni, nə qədər belə köbut səslənsə də deməliyəm ki, hiss elədiniz ki, kino rejissor olmaq marağınız yoxdur, ya sizdə alınmır, yoxsa sadəcə olaraq siz teatrın vurğunuydunuz, yəni siz teatrdan əvvəl bilməzdiniz? Bilirsiniz, mən hər bir teatr rejissoru, hətta kinonun özündə də məşhur rejissorlar var ki, Zeffirelli, Tutmur, Desi, Kaza, bunlar çoxsa Berman, bunlar teatr rejissorları olublar, sonra kinoa gəliblər. Yəni, elə mən bu baxımdan da teatr rejissoru olduğum kimi kinoya maraq göstərirdim oxuduğum illərdə və ona görə burada imkan olanda mənə Azərbaycan filmdə belə bir proyekt vardı, ekologiyadan film. Və elə oldu ki, bu filmi mənim məsləhət oldu çəkim. Mən bu filmi çox böyük həvəslə çəkdim və orada çox məşhur aktorları çəkdim.
Hətta bizim mərhum rejissor Eldar Quliyev də... O da filmin bədii rəhbəri idi. Yox, bədii rəhbəri dördü, amma mənə kömək eləyirdi. Yəni, amma hələ ona görə də o mənə dedi ki, mən heç bir filmdə çəkilmirəm. O zaman birinci film olduğuna görə çəkilirəm. Çünki Eldar çəkilməyi xoşlamırdı. Xoşlasaydı onu çox rejissorlar çəkər. Çox gözəl fakturası var, çox gözəl də yəni, oynaya bilərdi. Sonra böyük bir film daha çəkənmədim. Dediyim kimi, mən özümü elə sən dediğin gibi teatrda gördüm, teatrda hiss eləm. Ancaq əlbəttə böyük film çək, yenə də televiziya belə filmlər yox, yenə də nəsə elə bir, ya bu yaşımdadır, nədir? Nəsə bir də qayıtmaq istəyirəm bir 20 ildən sonra, nəsə qayıtmaq istəyirəm bir də böyük film çəkəm. Çox ki, mən o film alınsa Qarabağdan olacaq. Aha. Məram əm, 2010-cu ildə Akademik Milli Dram Teatrını tərk edirsiniz. Baş rejissoruydunuz özdə. Və mən belə baxıram məlumatlara, saytlardakı öz ərzənizlə teatrı tərk edirsiniz. O teatr ki, demək olar, təxminən 30 ilə yaxın ömrünüzü bağlamışdınız. Nəyə görə çıxdınız Akademik Milli Dram Teatrından? Bilirsiniz, mən o teatrı çox sevirəm. Mənim 30 il mən orada deməli işləmişəm. Yəni böyük-böyük sənətkarlarla işləmişəm. 50-dən çox orada quruluş vermişdim. Və məni baş rejissor təyin eləyəndən sonra mən daha da fikirləşdim ki, geniş qolqanad aça bilərəm. Və elə oldu ki, mən baş rejissor kimi işləməyə başlayanda 6-7 aydan sonra teatr böyük təmirə dayandı. Böyük təmirə dayandı və biz başqa bir yerdə, şəraitsiz bir yerdə tamaşalar hazırlayırdıq. O tamaşalar da 5 ay məşq olurdu, 2 gün gedirdi, belə-belə ölürdü. Amma mən özümü hazırlayırdım ki, teatr təmirdən çıxandan sonra mən teatra qayıdıb, öz fikirlərimi, mən baş rejissor kimi 6-7 ay işlədim əsl azdraman səhnəsində. Sonra deməli 4 ilə yaxın, səhnəsiz, yeri yurdu olmayan bir teatr. Və belə oldu ki, çox mən mətəl qaldım, çox və deməli stres keçirdim ki, bina hazır olanda məni nazirliyə çağırdılar. Hətta biraz da anlatdılar məni. Mənə dedilər ki, baş rejissorları nazir yığır, sən də gəl. Mən də səhər getdim ora ki, baxıram, gəlmişəm, görürəm, baş rejissorlar tanıyıram da, heç kim yoxdur, təkəm mən. Hə, siz mərabə, bu deyil, baş nazir sizi qabul edici. Mən gəldim, amma ağlıma gəlmir ki, onlar mənə, sən bayaq dediyin kimi ki, öz ərzənlə. Və mənə nazir müraciət elədi, dedi ki, belə bir fikir var ki, sən öz ərzənlə, deməli, baş rejissorluqdan çıxıb, sıravi rejissor keçirsən. Mən dedim, axı, mən neçə ildə o teatrı gözləyirəm, mən bilirsiniz, yansı və mən 6-7 ay baş rejissor oldum, mən fikirlərimi, ideyalarımı, heç nə eləyə bilmədim. Siz elə sıravi rejissor kimi də orada çox şey eləyə bilərsiniz. Mən gördüm ki, artıq bu məmurun belə didiyi idi, mən nə eləyə bilərdim? Sadəcə olaraq dedi ki, dedim, necə ərzə yazım? Dedi, öz xahişinlə. Çox ürəyim ağrıya-ağrıya, çox belə kədərli, qüssə ilə həmən o ərzəni yazdım, gəldim. Məni yenə aldatdılar. Məni sıravi rejissor da işləməyə orada qoymadılar. Sıravi rejissorluqdan da mən və bir neçə rejissoru tamamilə Milli Teatrdan çıxartdılar. Deməli, 5 rejissor vardı ki, onların indi hərəsi hamısı siz tanıyırsınız, ayrı-ayrı teatrlarda işləyirlər. Lakin mən 10 il heç bir teatrda işləmədim. Bəs bugün nə ilə məşğulsuz yeri gəlmişkən? Bugün Mərahim Fərzəlibəyov nə işlə məşğuldur? Yaradcılığını davam etdirir, ya yox? Bilirsiniz, mən dedim teatrdan necə məni idi, məni belə çox pis vəziyyətdə kənarlaşdırandan sonra siz bilirsiniz ki, Bakıda əvvəl çox gözəl deməli tamaşalar hazırlayırdı, yeri vardı, Şəhriyar deməli Mədəniyyət mərkəzində, orada bələdiyyə teatr vardı. Bizim böyük aktrisamız, çox mənim sevdiyim aktrisa, demək olar ki, mənim bütün İlyas Əfəndimin əsərlərində əsas gerayinəm Amalia xanım idi. Elə oldu ki, Amalia xanım
öz dünyasını değişti ve onun kızı Aynur Hanım anasının ölümünden sonra ben o tiyatra 10 ildən sonra dəvət olundum ve hal-hazırda deməli bələdiyyə teatrında rejissor kimi çalışıram. Mərhəm mənim, təşəkkür edirik belə maraqlı söhbətə görə ve sizə uğurlar arzu edirik. Çox sağ olun. Real TV-də Azərbaycanın xalq artisti, tanınmış rejissor Mərahim Fərzəlibəyovun profiliydi. Salamat qalın.